Hər kəsə salamlar Ayxan, bu günləri sevdikdə yeni maraqlı videoda qarşınızdayım. Bugünkü videomuzda 8 illik notebookumu düzəltdirirəm, daha doğrusu düzəltdirmişəm, hal-hazırda yanımdadır. Batareykası falan xarab olduqdan sonra notebookumun gördüm heç bir iş görmür, 3 dəqiqə falan açılırdı notebook. Orbit komputerisindən də necə əlaqə saxlaya bilərik deyə düşünürsünüzsə, buradan ya da buradan hal-hazırda nömrələr çıxdı, Instagram səhifəsi çıxdı, keçib, girib, yazıb və yaxud zəng eləyərək, siz də Gəncədə yaşayırsınızsa, ora gedib komputerinizi rahatlıqla düzəltdirə bilərsiniz. Bəncə videonu daha çox uzatmadan keçək, komputerin düzəlməyinə baxaq. Hazırda komputer düzəldi, burada hard diskim var, SSD-ni taxdıq, RAM-ı artırdıq, sonra batareykası dəyişdi. Onsuz videoda hamısını gördünüz. Görək indi nə qədər açılır, bastım. Ekran nə qədərə gələcək? Çox sürətlə açılır. Yəni, neçə dəfə açıb baxmışam, ona görə deyirəm sizlərə. Artıq demək olar ki, açıldı. Açılan kimi də buradan Chrome-a basmaq istəyirəm deyəcəkdim, bu mənə hala atdı. Burada görürsünüz, Chrome-a açılan kimi basıram və Chrome-u da beləliklə rahatlıqla açdıq. Yəni, komputer çox yaxşı bir vəziyyətdədir. İndi sizə göstərmək istəmirəm. Chrome-da bir neçə şey var, ekranda yadda saxlamışam. Yəni, super vəziyyətdədir həqiqətən. RAM-ını falan 8-ə qaldırmışam, RAM-ını sizlərə göstərim. Buradan özəlliklərim. Bu günlər sadəcə belə qısa bir video çəkib atasım gəldi ki, notebookumu düzəltdirirəm deyə bir qısa bir video çəkmək istədim. Görürsünüz, burada komputerim haqqında, yəni notebookum haqqında məlumatlar burada yazır. Beləliklə, videomuzun sonuna gəldik. Sadəcə bu günləri sizlərə notebookumu düzəltdirdim deyə bir video çəkirəm. Çox qısa bir video oldu.
Amma yəni istərdim bir də bölüşmək istədim. Yəni dedim ki, Gəncədə kimlər qalırsa gedib notuqlarını beləliklə düzəltdirə bilərlər. Nəysə dostlar, özünüzə yaxşı baxın. Sizləri sevirəm. Gəlin orada görüşmək üzrə. İndi isə bye bye.